İndi isə daha ətraflı. Bu ilin 6 ay ərzində ümumilikdə kənd təsərrüfatı məhsullarının meyvə, tərəvəz, kartof və digərlərinin istehsalında yüksək artım dinamikası müşahidə olunub. Bu dinamika ilin ikinci yarısında da saxlanılır. Hazırda sahələrdə məhsul yığımı davam edir. Neftçalalı fermerlər bu ilin məhsulu üçün yazda 136,3 hektar sahədə tərəvəz əkiblər. Məhsul istehsalçıları bitkiyə yaxşı qulluq etdiklərindən sahələrdə bol məhsul yetişib. Hazırda isə məhsulun yığımı davam edir. Bugünədək 85 hektardan 843 ton tərəvəz tədarük edilib. Yığılmış məhsulun 263 tonu xiyar, 212 tonu pomidor, 97 tonu biber, 23 tonu isə digər tərəvəzlərdir. Saatlıda 2501 hektar meyvə bağının indiyə qədər 1037 hektarından 2682 ton meyvə toplanılıb. Bunun 218 tonunu alma, 122 tonunu armud, 473 tonunu ərik, 320 tonunu albalı, 397 tonunu gavalı, 691 tonunu alça, qalanını isə gilas və şaftalı təşkil edib. Ərin demək olar ki, hamısı rayonun Qaranuru, Fətəli kənd, Şirinpəyli kəndlərindən alçanın isə yardan çoxu Dədə Qorqud, Əhmədbəyli və Əli Sultanlı kəndlərindəki meyvə sahələrindən yığılıb. Xaçmazın pomidor sahələrindən 30 min tona yaxın məhsul yığılıb. Hazırda yığım davam edir. Sahələrdə məhsul hələ də boldur. Rayonda daha çox pomidorun lajen, sultan, vətən və sevimli növləri becərilir. Əsasən yerli bazarlarda satılan xaçmaz pomidorunun ixrac potensialı da var. Ötən il xaçmazda 2058 hektar pomidor sahəsindən 57 min ton məhsul yığılıb. Bu il isə təsərrüfatçılar 2130 hektar sahədə pomidor əkiblər. Lalə Quliyeva, Xəbərlər. Pomidordan sonra ölkəyə ən çox gəlir gətirən məhsul fındıqdır. Dövlətin bu sahəyə olan qayğısının nəticəsidir ki, fındıqçılıq sürətlə inkişaf edir. Təkcə ötən il ölkəmizə bu sahədən 93 milyon dollardan çox vəsait daxil olub. Mövzunu əməkdaşımız Məfkurə Həsənli davam etdirəcək. Bazara gəlmişik və müşahidələrimiz onu deməyə əsas verir ki, alıcılar tərəfindən fındığa böyük tələbat var. Enerji mənbəyi olmaqla yanaşı, sağlamlığımız üçün də faydaları var. Məsələn, ürək xəstəliklərinin yaranması ehtimalını azaldır. Hətta gündəlik bir ovuc fındıq yemək bədənin proteini olan ehtiyacını da ödəyir. Azərbaycanda hələ qədim vaxtlardan meşə fındığı ağacları olub. Xüsusilə şimal və şimal-qərb bölgəsində fındıqçılığın zəngin tarixi var. Prezident İlham Əliyevin aqrar sektorun inkişafına dair imzaladığı qanun və sərəncamlar sayəsində bu gün fındıqçılıq digər təsərrüfat sahələri kimi ölkəmizə gəlir gətirən əsas kənd təsərrüfatı məhsullarından birinə çevrilib. Azərbaycan hal-hazırda fındıq istehsalına görə Türkiyə və İtaliyadan sonra 3-cü yerdədir. 2018-ci il məlumatlarına görə fındıq bağlarının əkin sahəsi 74,9 min hektardır. Bunların da 52,1% bar verən yaşdadır. Yaxın illərdə hədəfimiz fındıq bağlarının sahəsini 84 min hektara çatdırmaqdır. Əgər orta məhsullarlığı 1,5 ton olaraq qəbul etsək, 120 min tondan daha çox fındıq istehsal etmiş olacaq. Fındıq məhsulunun istehsalı və keyfiyyətini yaxşılaşdırmaq, məhsuldarlığın artırılması üçün elmi potensialdan maksimum istifadə etmək və texniki əməkdaşlığı təmin etmək məqsədi ilə Azərbaycan, Türkiyə və Gürcüstan arasında strateji tərəfdaşlıq haqda bəyannamə imzalanıb. Fındıq bağları daha çox xəstəliyə məruz qalan meyvəçilik istiqaməti olduğuna görə bitki mühafizə tədbirlərinin mənimsənilməsi baxımından, yəni xəstəliklərə qarşı, zərərvericilərə qarşı mübarizə məsələlərində biz hökumət Türkiyə təcrübəsini istifadə etməliyik. İkinci istiqamət burada təbii ki, tinççilik məsələsi olmalıdır. Sağlam tinç materialların əldə olunması sayəsində Türkiyədə çoxsaylı elmi tədqiqat müəssisələri var və biz o istiqamətdə də Türkiyədən həm calaq olunmuş calaq altıların gətirilməsi, bu calaqların deməli biotexnologiya vasitəsilə artırılması sayəsində çox ciddi əməkdaşlıq edə bilərik. Azərbaycanda fındıq ləpəsi ixracı 2018-ci ildə 18,2 tona çatıb. Bunun 86%-i Rusiya, İtaliya və Almaniyanın payına düşür. Dövlətin aqrar sektora yönəltdiyi diqqət fındıq istehsalçılarına Azərbaycanı xarici bazarda layiqincə təmsil etmək imkanı yaradır. Məfkurə Həsənli, Nuran Ələkbərli, Xəbərlər.
Astarada arıçılar aylardır çəkdikləri zəhmətin bəhrəsini götürürlər. Bir neçə gündür bal süzümünə başlayan arıçıların işini bu yaxınlarda bal qablaşdırma sexinin işə salınması daha da asanlaşdıracaq. Ümumilikdə isə Astarada 1200 ədək arıçının 27 min arı ailəsi var. Arıçılıq Astara rayonunda ənənəvi təsərrüfat sahələrindən biridir. Astara balı keyfiyyəti ilə təkcə ölkəmizdə deyil, onun hüdudlarından kənarda da tanınır. Artıq arıçılar bal süzümünə başlayıblar. Yəni ikinci dəfədir biz bu balıq süzürük. Yenə alı bərəkət versin, məhsuldarlıq qanaət bəxşdir, yəni ki, yaxşıdır. Birinci süzümlə, birinci süzümdə əgər hər arı alətində 10-12 kilo biz məhsul götürmüşüksə, ikinci süzümdə də 10 kilo, elə arısı var, zəif arılardan, biraz daha güclü arılardan 15 kilo bal məhsulu biz götürmüşük artıq. Arını gəzdirməsən, məhsul əldə edə bilmirsən. Uzun illərdir arı təsərrüfatı ilə məşğul olan arıçının dediyindən də məlum olur ki, bol məhsul əldə etmək üçün arı pətəklərinin mütəmadi olaraq daha əlverişli iqlimi olan ərazilərdə gəzdirilməsi mütləqdir. Bu məqsədlə arı ailələri əsasən Salyan, Biləsuvar, Cəlilabad və Masallı rayonlarına aparılır. Gəzdirilən arı pətəklərinin hər birindən 25 kiloqrama qədər məhsul götürmək olur. Astaranın ən böyük ərazi vahidliklərindən biri də Siyaku vahidi hesab olunur ki, burada daha çox arıçılıqla məşğul olurlar. Rayon üzrə mövcud olan 27 min arı ailəsinin təkcə 11 mini bu ərazinin payına düşür. Hazırda ikinci bal süzümünü aparan arıçılar hər çərçivədən 2,5 kiloqram, 3 kiloqram olmaqla ümumilikdə 10-12 kiloqram məhsul götürürlər. Arıçılar deyir ki, yaz aylarında çiçəklənmə dövründə yağan intensiv yağışlar arıların şirə yığımını bir qədər çətinləşdirsə də, ümumi məhsuldarlıq və balın keyfiyyəti qanedicidir. Dövlət tərəfindən hər arı ailəsinə görə 10 manat subsidiya verilməsi də Astarada bu sahəyə marağı və həvəsi artırır. Əldə olunan bal isə rayonda yeni fəaliyyətə başlayacaq qablaşdırma sexində yerli brendlə bazarlara çıxarılacaq. 130-a yaxın arı ailəsi var bizim hal-hazırda həyətimizdə. Dövlətin hər arı ailəsi üçün 10 manat subsidiyanın almışıq. Yəni 2240 manat almışıq. İndi 2000 bir həftəyə yenə 2240 manat alacaq 2019-cu il üçün. Artımlar isə növbəti ildə alınacaq. Nəyə sərf edirsiniz? Əlbəttə onu sərf onu edirik arıçının inkişaf etdirməsinə, onun avadanlığına, termoferivatlarına, arıların gəldirəndə yol xərclərinə biz xərcləyirik. Hazırda bizim kimi qablaşdırma sexi açıblar, tam hələ istifadə olmayıb. İndi yaxın aylarda biz bu qablaşdırma ilə öz məhsulumuzu, öz brendimizi çıxardacaq, bazarlara da çıxardacaq. Məsələn, turistlər də gəlsə, bizdən ala bilərlər. 2018-ci ildə 2000 bizə subsidiya veriblər. O da arın yol poluna, rampasına, şanına sərf eləmişik. Bunun özünü təmizləyirəm, sonra bunu veririk ora, maşına veririk. Yəni orada artıca 2 kilo yarıma yaxın burdan bal çıxacaq. Ata-babamızdan qalan sənət də bu. Şükür Allaha yaxşıdır. Astara arıçılarından hazırki fəaliyyəti onu deməyə əsas verir ki, Bakıda təşkil olunacaq ənənəvi arıçılıq məhsullarının sərgi satış yarmarkasında bu ildə Astaralı arıçılar balla yanaşı müxtəlif arı məhsullarını satışa çıxara biləcəklər. Pərvanə Əhmədqızı, Günay Bünyadzadə, Rövşən Məmmədov, Əfsanə Mehdiyeva, xəbərlər. Yevlanın pambıq sahələrində məhsul boldur. Hər kolun üzərində 12-13 sağlam qoza var. Bu da təxminən 30-35 sentner məhsul deməkdir. Hazırda da becərmə işləri davam etdirilir. Pambıqda ikinci dəfə suvarma işlə yetinlaşmaq üzrədir. Bəzi ərazilərdə üçüncü suvarmaya başlanmışdır. Pambığın bütün mübarizə, kimyəvi mübarizə işləri davam etdirilir. Belə ki, kimyəvi mübarizə işləri müşahidələr aparılır. Həm müşahidələr əsasında hansı yerlər lazım, tədbirlər görmək lazımsa hamısını yerinə yetirir. Pambığın defoliasiya işləri, pambığın bu ərazidə pambığın maşınla yığılması aparılacaq. Pambığı maşına yığmaq üçün çalışacaq ki, defoliasiya işləri aparaq.
Yevlaqda bu il pambıq əkini üçün 241 fermerlə müqavilə bağlanıb. 2405 hektarda pambıq əkilib. Əkin və becərmə işləri də müqaviləyə uyğun görülür. Birinci və ikinci vegetasiya suvarması yekunlaşıb. Hazırda müşahidələr əsasında ziyanvericilərə qarşı mübarizə aparılır. Aqrotexniki qaydalara uyğun becərmənin nəticəsində sahələrdə bu məhsul göstərilir. Fermer Cavidan İsabəyli də bu il pambığın ötən ilkindən çox olacağına əmindir. Amma ötən ilkin nəticəsi də yüksək idi. 3 ildir ki, pambıqçılıqla məşğulam. Geridə olan illərdə 2 il ərzində yaxşı, yüksək pambıq barı götürmüşük, məhsul götürmüşük. 30-35 sentinerlə yəni məhsulumuz olubdur. Bu ildəki pambıq maşallah gördüyünüz kimi əladır. Hər şaxın üzərində 15-14 dənə yəni sağlam qoza var və bu da demək ki, bu il 35 sentinerdən də yuxarı məhsulumuz olacaqdır. Və bu ildəki pambığı yəni maşından yığdıracaq, kombaynla və bu da bizim gəlirlərimizi daha da artıracaq. Yaşlı məhsuldarlıq üçün keçən ilin payız aylarından başlanan və bu mərhələyə qədər uğurla davam etdirilən aqrotexniki tələblərə qarşıdakı aylarda bir neçəsi əlavə olunacaq. Amma fermerlər dövlətin dəstəyi ilə həmin tədbirləri də vaxtında yerinə yetirə biləcəklər. Fermer Yuri Sadıqov deyir ki, güzəşli şərtlərlə gübrə və texnika götürüb istifadə edirlər. Bu isə bol məhsul üçün zəmin yaradır. 3 hektar pambıq əkmişəm, PMK ilə müqavilə bağlamışam. Bir il çox güclü məhsul gözləyirəm, 40 sentinerə kimi. Keçən ildə 30 sentiner vermişdik. Pambıq yığımına sentyabrın əvvəllərində başlanılacaq. Artıq hazırlıq işləri də yekunlaşır. Sahələrə çıxarılmaq üçün kifayət qədər texnika var. Samir Quliyev, Şamurad Məmmədov, Arzu Abbaslı, xəbərlər. Ölkəmizdə təmas